Salam əziz izləyicilər, mən Ağabəyli Səmədəm. Bu gün sizə 8-ci sinif fizika kitabından istiliyin keçirmə dərsinə izah eləyəcəm. Dərsin, yəni kitabın elektron versiyası e-derslik.ed.az saytında yerləşdirilib. Nədənizə çatdırmaq istədim ki, bu videolar sırf ölkəmizdə fizikanın daha da inkişaf etməsi üçün dəstək olan videolardır. Bilirik ki, bu vəziyyətdə pandemiyə şəraitində təhsilimizdə gerilmə ola bilər, çətinliklər ola bilər. Şagirdlərimiz dərsləri daha yaxşı öyrənsin və qavrasın deyə bu tipli videolar da hazırlanır, onlara təqdim olunur. Hər videoda olduğumuz kimi, bu videoda da bir şəhidimizi yad edəcəyik. Şəhidimiz xüsusi təyinatlı qüvvələrin kapitanı Fərrux Həşimovdu. Allahdan rəhmətləyir şəhidlərimizə və şagirdlərimizə, övladlarımıza tövsiyəmiz odur ki, hər kəsə yəni özümüz belə e, bu şeyi unutmamalıyıq. Şəhidləri həmişə yad etməliyik, şəhidlərin bizim üzərimizdə haqqı olduğunu e, xatırlamalıyıq, şəhid ailələrinə ehtiramla yanaşmalıyıq. Yəni o insanlar öz işlərini məsuliyyətlə yerinə yetiriblər və öz canlarından vətən uğrunda, bizim uğrumuzda keçiblər. Biz də onlara minnətdarlığımızı bildirməli və biz də öz işimizdə məsuliyyətli olub öz xalqımıza, xalqımızın övladlarına təərr vermədik həmçində e, xidmət etməliyik onlara. Aha, başlayırıq dərsimizə görək bu istili keçirmə nədir? Yəni ad üstündə əvvəlcə mövzunu oxumamışdan əvvəl bir adın özünüz üçün fikirləşin görüm, istili keçirmə mövzusunda nədən danışa bilər? Təbii ki, adından da göründüyü kimi istiliyin keçirilməsi. Yəni belə deyək, bu istili keçirilmə nədir? E, məsələn, tutaq ki, siz harasa e, toxunursuz isti bir yerə və sizin əliniz yanır. Bu yanma səbəbi nədir? O istiliyin, yəni o qaynar olan hissəyə, məsələn, tutaq ki, çaydan qaynardır, çaydana toxunursunuz və sizin əliniz yanır. Bunun səbəbi budur ki, çaydan ki, istilik sizin əlinizə keçir. Və yaxud da məsələn, qaşığı, tutaq ki, çay qaşığını stəkanın içərinə salmısınız, stəkanda da çay çox qaynar. Əgər o çaq yəni soyumasa, qaynarlığı qalsa və bir müddət sonra siz o qaşığı çıxartsaz oradan, görərsiniz ki, qaşığın təkdirsə sudu olan hissəsi yox, biraz yuxarı hissəsi də qızmış olar. Bunu evdə eləyin, amma ehtiyatlı olun, əlinizi yandırmayasınız. Yəni burada bəzi təcrübələr deyilir ki, o təcrübələri evdə eləyəndə diqqətli olmaq lazımdır ki, əlimizi, gözümüzü, üzümüzü yandırmayaq. Sonra demək ki, Müəllim dedi, mən də elədim və başıma belə pis hadisələr gəldi. Yəni bu qaşığı səhərlər çay içəndə, şirin çay içəndə qaşığı çıxaranda görərsiz ki, qaşığın su dəyən hissəsi yox, bir az ondan yuxarı hissəsi artıq qızmağa başlayıb. Bunun səbəbi nədir? Bax, bizim bu gün öyrənəcəyimiz hissə bunun səbəbidir. Həvəcə dərsi buradan biraz oxuyaq görək, burada elmi terminlərlə bizə nələr izah olunur, sonra onu loru dildə sizə başa salağım. Demə dəmir çubuqda atomlar müəyyən tarazlıq vəziyyəti ətrafında rəqs edir. Biz bilirik ki, indi mən qaşıq misalı çəkmişəm, onda davam edim. Məsələn, bu qaşığımızdsa, tutaq ki. Baxın, bu çay qaşığında, bu çay qaşığında biz bunu stəkanın içərisinə daxil eləyəndə, stəkanımız udu da nəlbəkimiz olsun, yəni bu tutaq ki, şirin çay eləmək istəyirik də, qaşığı saldıq bunun içərisinə. Bunun içərisinə salıb qarışdıranda nə baş verir? O qaşığın ki, uc hissəsi var, aba bu hissəsi başdır, burdan qızmağa Burda normalda həmin o qaşığın bu hissəsində normalda atomlar tarazlıq vəziyyətindədir. Bilirik ki, bütün ə, cisimlər atom və molekullardan ibarətdir və bu atomlar tarazlıqdadır. Yəni normal rəqsə hərəkət edirlər. Bir-birinə yaxınlaşırlar, uzaqlaşırlar, hərəkət baş verir. Amma elə ki çubuğu biz çubuq deməyin, yəni, dəmirli həmin o qaşığı çayın içərisində salanda, yəni bunu qızdıranda, belə deyək, axı istiləşir, qızmağa başlayır. O zaman bu atomların hərəkəti sürətlənir və sürətlənən zaman atomlar qonşu atomlarla toqquşurlar sürətli şəkildə və öz enerjilərini ona ötürürlər. Yəni burada olan atomlar başlayır öz enerjilərini axıblar sürətlənib istidən belə deyək qızışıblar. Həmin o istidən o sürətlənmələr ötürülür və bu qaşığın digər tərəfdə olan atomlarına doğru hərəkət baş verir. Bu hərəkət zamanı atomun yəni rəqsi hərəkət zamanı enerjilər ötürülür və həmin o qızmış hissə təkcə qaşığın sudu olan hissəsindən yox, <coughs> həm də kənardakı hissələrdən olur. <coughs> Səsim batdı. Deməli, biz bildik ki, həmin o istiliyi ötürən nədir? Daxildəki atomların hərəkətidir. Onların rəqs hərəkət zamanı istiliyi ötürülür. İstiliyi ötürilməni indi tam aydın şəkildə başa düşəcəyik. Biz bu gün istili keçirməni öyrənməyə çalışır. Yəni istili keçirmə istili ötürməyə yaxın bir şeydir deyə. Əvvəlcə istili keçirməni tam qavrayaq. O ötürülmə prosesidir. Ümumiyyətlə konveksiyada bizim burada öyrənəcəyimiz dərslər hamısı bir-birindən asılı dərslərdir. Deməli nə baş verir? Enerjinin molekulların istili hərəkəti nəticəsində cismin bir hissəsindən digər hissəsinə yaxud bir-birinə toxunan bir cisimdən digər cisimlə verilmə prosesi istili keçirilmə adlanır. Yəni bu cümlə sizə çətin gələ bilər, amma bunu belə başa salaqdan. Bu bu enerji var. Yəni o çayın istisi enerjidir, düzdür? O enerjiyi molekulların istiliyin hərəkət nəticəsində ya daxilində o atom molekullar hərəkət edə də, istiliyin hərəkət nəticəsində cismin bir hissəsindən digər hissəsinə enerji ötürülür. Bu birinci versiya. Və ya bayaq demişdim axı, əlimizi toxundurduğumuz harasa və baş verir əlimiz yanmağa. Niyə? İki bir-birinə toxunan cismin bir cismindən digərinə verilmə prosesidir. Yəni biz əlimizi o isti çaydana toxunduranda biz ondan enerji alırıq. Yəni enerji iki cür keçirilə bilər də. Ya molekulların istili hərəkət növəsində cismin bir hissəsindən o bir hissəsinə, yəni qaşığın bir ucundan o bir ucuna gedir. Bu birinci versiya. Ya da barmağımızı toxundururuq. Yəni bir-birinə toxunan cisimdən digərinə verilən prosesdə istili keçirmə prosesi adlandırılır. İstili keçirmədə yalnız enerji daşınır. Maddə daşınması baş vermir. Hə, bax bu cümlə önəmli cümlədir. Yaxşı, istili keçirmədə enerji daşınır, maddə daşınması baş vermir. Bu nə deməkdir? Yəni biz bu qaşığı çayın içərisinə salanda var ağ. Biz o zaman o çayın istiliyini belə deyək, keçiririk qaşığa. Yəni istili çaydan qaşığa keçir. Və hərəkət etməyə başlayır belə deyək. Qaşığın uc hissəsi qızır, sonra başlayır. Belədir. Çox qalsır, qaşığın bütün hissəsi qızır. Yəni enerji keçir. Amma çayın içində o ə, qaşığın saldığımız o çay var. O çayın öz suyu azalmır. Yəni su hərəkət eləmir ki, ancaq enerji hərəkət edir. Lord dilə desək, ancaq enerji hərəkət edir. Yəni A nöqtəsindən B nöqtəsinə ancaq o istilik, yəni enerji hərəkət edir. Daha su özü hərəkət eləmir. Başa düşürük? Yəni belə baxanda su dəyimin hissə də qızır. Nəcə qızır? Çünki enerji daxildə başlayır hərəkət etməyə. Amma o maddəki var, yəni çay, o heç bir yerə hərəkət etmir və onun daşınması baş vermir. Aha, keçdi növbəti isə müxtəlif maddələrin istiliyi keçirməsi müxtəlifdir. Təbii ki, məsələn alüminiumla tutaq ki, dəmir. Bunlar arasında fərq var. Məsələn deyirəm tutaq ki, dəmir daha çox qızar, daha tez istiliyi keçirər. Alüminium daha gec, məsələn deyirəm, istiliyi keçirər və ya da az keçirər, heç keçirməz. Yəni maddədən maddəyə asılı. Tutaq ki, taxta parçası var, bir də dəmir var. Siz dəmiri burdan qızdırırsaz, bu başlayacaq hər yerə isinməyə və istiliyi keçirməyə. Amma taxtanı burdan qızdırırsaz, bu ucundan rahatlıqla tuta bilərsiniz. Və taxta yanıb, yəni bura gəlib çatmayana qədər siz onun istiliyini hiss eləməyəcəksiniz. Yəni görürsünüz fərq var. Və maddələrdə də fərq var. Yəni bir var bərk cisim, bir var maye, bir də var qaz. Ən yaxşısı bərk cisimlərdə keçir. Sonra mayelərin istilik keçirməsi metalların istilik keçirməsindən nisbətən azdır. Yəni e, suda daha azdır bu. Məsələn, maye deyildə su demək. Yəni ən güclü istilik keçirən bərk cisimlərdir. Sonra mayedir, sonra da qazlardır. Çünki bunun səbəbi nədir? Niyə bunlar da az olur? Bərk cisimlərdə atom və molekullar daha sıxdır. Maddələrdə ona nisbətən daha aralıqdır, qazlarda isə lap aralıqdır. Ona görə qazların istilik keçirmə prosesi daha az təşkil olur. Keçdi növbəti hissə nə öyrəndiyinizi açar sözlər verli bizə. Deməli, burada olacaq ki, nə? İstilik keçirmə enerjinin cismin bir hissəsindən digər hissəsinə yaxud bir-birinə toxunan bir cisimdən digərinə verilməsi prosesi adlanır. İstilik keçirmədə yalnız enerji daşınır, maddə daşınması baş vermir. Bunu bayaq ki, e, deməli, dərsin izahında da gördük. Nə üçün havanın istilik keçirməsi misin istilik keçirmə qabiliyyətindən çox çox zəyifdir? Çünki Bunu da qeyd edəmişəm də dərs ortasında nə deyilir ki, deməli havanın hava molekulları qaz olduğuna görə onlar arasındakı məsafə böyükdür. E, mis isə bərk cisimdir. Onlar arasındakı məsafə kiçikdir. Ona görə hava arasındakı məsafə böyük olduğuna görə molekullar arasındakı məsafə böyük olduğuna görə istiliyi pis keçirir, zəif keçirir. Ona görə bu fərq yaranır. Daxili enerjinin istiliyi keçirmə ilə dəyişməsində nə daşınır? Nə demişdi? Baq, bir cümlə altına xətt çəkdim. Ha, sizə dedim ki, bax bu cümlənə diqqətlə baxın. İstilik keçirmə zamanı nə daşınır, nə daşınmır. Da, bunu təzədən deməyin mənası olacaq. Tapşırıq 2 olaraq sizə yazıram. Çünki dərsin içərisində əgər diqqətlə baxmısınızsa, qeyd eləmişsə, demişəm, istilik keçirmə zamanı nə daşınır, nə daşınmır. Soyuq qışda da olur ki, tarlalardakı payızlıq taxıl sahələri donmur. Elə ildə olur ki, donur. Nə üçün cavabınızı əsaslandırın. Yəni o istilik keçirmə prosesindən bağlı ola bilər. Torpaqla e, hava arasında istilik keçirmə, yəni bu e, əlaqə varsa, məsələn, daxilə keçirsə və ya da həmin o soyuq e, şaxta tutaq ki, torpağın dərinliyinə daxil olursa, e, torpağı şaxta vura bilər. Amma daxil olma baş vermirsə, yəni həmin o proses yoxdursa, soyuq olmayevlər. 4-cü e, sualda deyir: "Metalların yaxşı istilik keçirmə qabiliyyətindən hansı məqsəd üçün istifadə edilir? Misallar göstərin." Məsələn, misallar nə ola bilər? Taxt metallar istiliyi yaxşı keçirsə. Məsələn, soyuq olanda bəzən görürsüz ki, hansısa bir yanan ocağın üzərinə bir dəmir e, atırlar ki, hansısa bir dəmir qoyurlar ki, o istiliyi özünə çəksin və sonra istiliyi ətrafa buraxsın. Yəni istiliyi keçirmə qabiliyyətindən bu şəkildə istifadə edə bilərlər. Və hətta müxtəlif misallarla da çəkə bilərsiniz. Yəni bu suallar artıq sizin öz təfəkkürünüzdən, təxəyyülünüzdən asılıdır. Əlavə cavablar varsa, yenə videonun altında rəylər bölməsində qeyd edin ki, digər yoldaşlarınız da bunlardan faydalan Belə, bu günlük bu qədər. Bizi Instagram-dan da izləyə bilərsiniz. Instagram səhifəmiz Altdan Xəbər LMTV Altdan Xəbər. Bu Instagram səhifəsinə daxil olaraq, e, yəni dəvət göndərərək siz də qoşula bilərsiniz və yaxud da suallarınızı buradan bizə yönləndirə bilərsiniz. Videoları bəyənməyi, kanala abunə olmağı unutmayın. Videoları paylaşın ki, başqa insanlar da bu videolardan faydalanmış olsunlar. Sağ olun. Rəylərdə də öz ürək sözlərinizi bildirməyi unutmayın.